Adil Əliyevin bu ölkədə deputat olduğu vaxtlarda və icra başçısı olduğu vaxtlarda yaxşı mənada gördüyü işləri mən bilirəm. Kim sübut istəyirsə, Allah şahidim olsun, mən sübutla göstərməyə hazıram. Adil Əliyev o qədər səmimi bir oğlandı, vəzifəsini qoyun qırağa, oğlandı. O, qazilərlə zarafat, orada görür onu kamera çəkir, o videoda görür onu kamera çəkir. Qaziyə zarafatça deyir ki, yaşıl çayı üstünə də o şey koy. Bu qıraqdan pis görsənə bilər. Amma Adil Əliyev romanında, bax bunu ilk dəfə deyirəm, bəlkə də bu videonu görüb mənə acığı da tutacaq. Romanında 8 şəhid ailəsinə, öz büdcəsinə 8 şəhid dostları ilə birgə şəhid və qazi ailəsinə ev hədiyyə elədi. O evin açılışında mən olmuşam, Kamil Zeynal ilə biz təqdim eləmişik. Adını belə qoymadı çəkək. Dedim, ay Adil müəllim, bu boyda iş görürsən 8 dənə şəhid ailəsi sevilir. Dedi, adımı hallandırmayın, mən bunu öz dostlarımın öz ətrafına eləmişəm, qoy elə belə də qalsın. Onlarla şəhid tədbirlər eləyib, həmən tədbirlərdə minlərlə şəhid anaları, onlarla qazi problem eləyib. Elə qazi Rəvan Hövsanda bircə kəlmə dedik, dərhal evi qəbristanlığa düşürdük, gəldi hasarım çəkdirdi ki, onun uşaqları qəbristanlığı görməsinlər.